Dövlət Təhlükəsizlik Xidmətinin Bilgə İstirahət Mərkəzində Kiber Düşərgə 2021 adlı yay məktəbinin açılışı olub. İyulun 17-sinədək davam edəcək və tanınmış təlimçilərin də cəlb olunduğu tədbirin keçirilməsində əsas məqsəd proqramlaşdırma, əməliyyat sistemləri, sosial media platformaları, robot texnologiya sahələrində fundamental bilik və praktiki bacarıqlara malik məktəblərin seçilməsi və onlara erkən yaşlarından kiber təhlükəsizlik sahəsi üzrə vərdişlərin aşılanmasıdır. Əvvəlcə kiber düşərgə iştirakçıları Fəxri Xiyabanda Ulu Öndər Heydər Əliyevin xatirəsini yad edib, məzarı önünə gül dəstələri düzüblər. Kiber düşərgə 2021 adlı yay məktəbinin istirahət mərkəzinin aksalında keçirilmiş açılışda Dövlət Təhlükəsizlik Xidmətinin rəisi General Polkovnik Əli Nağıyev, Prezidentin köməkçisi Şahmar Mövsümov, Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Naziri Rəşad Nəbiyev, Təhsil Naziri Emin Əmrullayev, Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdi, Elektron Hökumətin İnkişafı Mərkəzinin direktoru Fariz Cəfərov, Dövlət Təhlükəsizlik Xidmətinin kollegiya üzvləri və struktur bölmələrinin rəhbər şəxsləri, 12-15 yaş arası yeniyetmələrdən ibarət düşərgə iştirakçıları və onların valideynləri iştirak ediblər. Tədbir şəhidlərin xatirəsinin bir dəqiqəlik sükutla yad olunması və dövlət himninin səsləndirilməsi ilə başlayıb. Dövlət Təhlükəsizlik Xidmətinin rəisi General Polkovnik Əli Nağıyev tədbirin əhəmiyyətini vurğulayaraq bildirib ki, hazırda kiber cinayətkarlıq ölkələrin milli təhlükəsizliyinə yönələn əsas təhdidlərdən biridir və bu da öz növbəsində kiber təhlükəsizlik sahəsində yüksək ixtisaslı kadrlara olan tələbatı daha da artırır. Xidmət rəisi Kiber Düşərgə 2021 adlı yay məktəbinin gənclərimizin sözü gedən sahə üzrə bilik və bacarıqlarını artıracağına, onların gələcəkdə kiber təhlükəsizlik üzrə mütəxəssis kimi formalaşmalarında önəmli rol oynayacağına əminliyini bildirərək iştirakçılara uğurlar arzulayıb. Respublikamızda informasiya texnologiyaları sahəsində görülən islahatlar barədə danışan General Polkovnik Əli Nağıyev, Azərbaycan Prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında 44 günlük vətən müharibəsi zamanı aparılan informasiya mübarizəsi çərçivəsində düşmən qüvvələrin həyata keçirdiyi kiber hücumların qarşısının digər əlaqədar dövlət qurumları ilə birlikdə qətiyyətlə alındığını xüsusi qeyd edib. Bildirilib ki, müvafiq dövlət orqanları ilə qurulmuş qarşılıqlı və səmərəli işgüzar əlaqələr sayəsində ölkəmizdə kiber cinayətkarlığa qarşı effektiv mübarizə aparılır və bundan sonra da bu yönümdə zəruri tədbirlər davam etdiriləcək. Tədbir yeniyetmə iştirakçıları maraqlandıran suallar ətrafında panel müzakirələrlə davam edib, xaricdə yaşayan informasiya texnologiyaları sahəsində qabaqcıl şirkətlərlə çalışan mütəxəssislərin onlayn çıxışları dinlənilib. Tədbir iştirakçıları istirahət mərkəzinin ərazisində təşkil edilmiş innovativ texnologiyaların sərgisi ilə tanış olduqdan sonra Dövlət Təhlükəsizlik Xidmətinin Mədəniyyət Mərkəzi tərəfindən hazırlanan konsert proqramına tamaşa ediblər.